Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğludur. Elxan bəylə general Qasim Süleymaninin öldürülməsi hadisəsi barədə müzakirələr aparacaq. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Elxan bəy, xoş gördük. Sağ olun, mələkəm Elçin bəy. Elxan bəy, Qasim Süleymaninin ABŞ-ın hava hücumu ilə bağlı öldürülməsini necə qiymətləndirirsiniz ümumiyyətlə? Belə baxanda gözlənilən hadisədir. Çünki bir müddət öncə Amerika Birləşmiş Ştatları İslam Keşikçiləri korpusunu terrorçular siyasına əlavə etmişdi və aydın idi ki, müəyyən toqquşma ola bilər iki qüvvə arasında. Üstəgəldə bir neçə gün öncə də Bağdatda Amerika səfirinə hücum edildi və ondan başqa Amerika hərbçiləri içərisində ölənlər də oldu İraqda və aydın idi ki, nəsə bir əməliyyat baş verə bilər. Sadəcə çoxları güman etmirdi ki, bu səviyyədə əməliyyat olar ki, yəni İranın əsas generallarından birini qətlə yetirsin, çünki müəyyən qırmızı cizgi idi o. Hətta sizə bir fakt deyim, İsrailin Mossad kəşfiyyatı belə Qasim Süleymanini öldürmək haqqında düşünmürdü ki, bilirdi ki, bu daha böyük problemlər yadır. Amma Amerikan prezidenti qərarını verdi. Aydın ki, əməliyyat Pentagon hazırlayıb, amma son qərarı prezident verdi və məsuliyyət də onun üzərindədir. Və hadisə də baş verdi. İndi əsas sual nədir? İran intiqamı nə olacaq? Cavab aksiyası nə olacaq? Dünən mən baxdım, İran dini liderinin hərbi məsələlər üzrə müşaviri Amerikan CNN agentliyinə müsahibə verdi və dedi ki, bəli, biz vuracaq, Amerika hərbi məntəqələrini vuracaq. Bizim başqa alternativi yoxdur İranın, əgər biz məsələyə soyuqqanlı yanaşsaq. Əlbəttə, biz bölgədə gərginlik istəmirik, amma onu da başa düşməliyik ki, İran nəsə edəcək. Bu nəsə edəcək sualı bütün dünyanı bu saat məşğul edib. Hamı bu saat narahatdır ki, İranın addımı nə olacaq, hansı aksiyonu həyata keçir, niyə? Çünki İranın cavab aksiyasından sonra Amerika başqa bir cavabla İrana hücum eləyə bilər və Donald Trump prezident açıq dedi ki, 52 məntəqə hədəfimizdədir İran və biz də bilirik ki, Amerikanın imkanları daha böyükdür. Amerikanın hərbi büdcəsi də böyükdür, dünya super dövlətidir və hədəfləri vuracaqsa bu daha dəhşətli bir hadisə ola biləcək. Amma nə baş verir son günlər? Dünyanın müxtəlif liderləri, xarici işlər nazirləri Tehrana zəng edirlər və İranlı həmkarlarla danışırlar ki, bir az səbirli olsunlar, düzü başsağlığı da verirlər. Amma yenə təkrar edirəm, yəqin ki, cavab aksiyası olacaq və bu cavab aksiyasından sonra hadisələr bölgədə çox gərgin inkişaf edə bilər. Bunu hamı başa düşür. Hətta məsələn, Avropa İttifaqı da çox narahatdır. Təsadüfü deyir ki, İran Xarici İşlər Nazirini Brüsselə dəvət ediblər. Amma indi İranda söz sahibi siyasətçilər deyil hal-hazırda. İranda hazırda söz sahibi hərbçilərdir. Münaqişə baş verərsə, orada Rusiyanın və Türkiyənin rolunu necə qiymətləndirir? Çünki hər iki dövlət artıq bu ilə bağlı öz açıqlamasını verib. Türkiyə və Rusiya da çox narahatdırlar. Çünki ikisi də İrana qonşu dövlətdir. Rusiya açıq-aşkar, yəni mən baxdım, Rusiyanın bəyanatını izlədim, Xarici İşlər Naziri bu ölümlə bağlı narahatlığına ifadə edirlər. Hətta biraz da ucaldırlar həmin generalı, sanki İranlı rəsmilər kimi. Türkiyə birinci gün biraz səbirli davrandı, heç bir açıqlama olmaz. Sonra onlar da narahatlığını dilə gətirdilər. Hətta dünən mən baxdım, Türkiyə Cumhurbaşkanı Rəcəb Tayyib Ərdoğan geniş bir müsahibəsi oldu. Çox maraqlı bir fakt dedi. Dedi, mən həmin gün Donald Trump-la telefonla danışdım. 4 saat sonra bu hadisə baş verdi. Demək ki, bu hadisə planlaşdırılırdı və Ərdoğan da etiraf etdi ki, İran bu məsələni cavabsız qoymayacaq. Yəni, hamı bunu anlayır. Rusiya və İrana Türkiyə təsirlərə gəldikdə isə, əgər müharibə başlayarsa, bu tək İranla Amerika arasında müharibə olmayacaq. Bölgənin də çox təəssüf ki, əhatə edir. Niyə? Çünki İranın birbaşa Amerikaya əli çatmır. Amma İranın nə imkanları var? İranın müxtəlif dövlətlərdə dəstək verdiyi silahlı şiə qrupları var. Bu, Livanda var, bu, Suriyada var, İraqda var, hətta Yəməndə var, hətta Səudiyyə Ərəbistanında var. Onların vasitəsilə müəyyən hücumlar təşkil edilə bilər. Və bu, çox vahəməli bir durum yarada bilər bölgədə. Çünki Amerikanlar hətta bir əsgərin ölümünü belə bağışlamırlar. İran bir böyük generalını itirib. Hətta o general ki, onun haqqında deyilirdi ki,
hərbçi mundirini siyasətçi qiyafəsinə dəyişsə, çox asanlıqla İran prezidenti seçə bilər. Yəni, o qədər vacib və güclü figuruydu Qasım Süleymanı İran üçün. Amma Amerikada eyni cür hərəkət edir. Yəni, Amerikada heç bir əsgərinin, zabitin ölümünü bağışlamayacaq və cavab aksiyası olacaq. Və bu çox təəssüf ki, bölgəni də hədd edə bilər. Bu mənada biz də gərək təhlükəsiz tədbirlərimizi Azərbaycan olaraq gücləndirək. Qasım Süleymani haqda danışılarkən demək olar ki, sosial şəbəkə neçə gündür məhz bu mövzunu müzakirə edir. Müxtəlif fikirlər səsləndirilir. Onu qəhrəman kimi dəyərləndirən də var, satqın kimi də dəyərləndirən var, müxtəlif fikirlər var. Sizin fikrinizcə Qasım Süleymani kim idi? Biz sizə etirmək, sosial şəbəkələrdə gedən müzakirələri mən də izləyirəm. Belə baxanda bu bizə aid olan məsələ deyil. Bu, İranın qəhrəmanıdır. İranda onu qəhrəman sayılır. Müstəqil dövlətdir, istənilən şəxsi qəhrəman sayılır. Mənim üçün o qəhrəman deyil. Çünki mən Azərbaycan uğrunda savaşmayıb, Azərbaycan idealları uğrunda mübarizə aparmayıb. Bizim qəhrəmanlarımız fərqli insandır. Amma İran onu qəhrəman sayılır. Buna mən hörmətlə yanaşa bilərəm ki, İranın öz qəhrəmanıdır. Sadəcə, məsələ ondadır ki, Qasım Süleymanı İranın kənarındakı qruplara rəhbərlik edirdi. Şiə qruplarına. Livanda, Suriyada, İraqda. Və bir sual da biz cavab tapaq ki, niyə İran kənarda bu qədər fəal? Bunun bir konseptual yanaşması var ki, İran istəyir ki, təhlükəni özündən uzaq saxlasın, sərhədlərinə yaxınlaşmasın. Çünki Amerika bilir ki, təhlükəli dövlətdir. Və bunu eləmək üçün də müxtəlif dövlətlərdəki şiə qrupları, silahlı qruplara dəstək verdi Qasım Süleymanın əli ilə. Bəli, bu halda Qasım Süleymani güclü bir fiqurdur İran üçün. Qəhrəman da saya bilərlər və görürsün ki, dəfn mərasiminə bu gün nə qədər insan qatılmışdır. O mən şəxsən, yəni mənim qəhrəmanım deyil o. Mənim qəhrəmanım başqa Qarabağ uğrunda savaşan bizim soydaşlarımız, onlar da mənim üçün qəhrəmanlardır. Amma indi sosial şəbəkədə mən də izləyirəm. Bəziləri qəhrəman sayır, bəziləri anti-qəhrəman sayır. Biraz Süleymani haqqında biraz sizə bir şey dedim, aşağılayıcı ifadələr işlətməyin də əleyhinəyəm mən. Çünki bu İranda onu nəzərə alır ki, bu, bizdə sosial şəbəkələrdə bu yazılar diqqətlə izlənir. Yəni, qəhrəman saymaya bilərsən onu, amma belə deyək, İranda bunu qəhrəman sayırlarsa, biraz buna hörmətlə yanaşılmalı. Yəni, bu İran özünə qəhrəman sayırsa, bu onun qəhrəman. Amma mən görürəm ki, bizim sosial şəbəkələrdə bəzi aşağılayıcı ifadələr də işlədir. Yəni, bu başqa bir dövlətin generalıdır. Öldürülüb və mülahizələr yürüdə bilər. Çünki mən də deyil, ən az 6-7 analiz yazdım bu məsələdən. Amma kənar müşahidəçi kimi yazdım. Münasibət bildirmədim ki, bu kim, bu bizim üçün nədir, necə. Bu İran üçün qəhrəmandır, Amerika üçün düşmən olub və ona görə bunu öldürüblər. Amerika niyə onu öldürüb? Ona görə ki, bu adam Amerikanın müxtəlif dövlətlərdəki maraqlarına təhlükə yaradırdı. Amerikanın yanaşması budur, ona görə öldürdü. İndi bunu da müzakirə edə bilərik ki, Amerika düz elədi, səhv elədi. Amerika öz baxımına görə düz edib ki, yəni biz bu hansısa bir təhlükəni ortadan qaldıq. Amma dünya hesab edir ki, əsasən böyük dövlətlərin çoxu hesab edir ki, bu yanlış qərar idi. Çünki bölgədəki vəziyyəti həqiqətən gərginləşdirir. Mən bir fikir də yazmışdım statusumda ki, əgər Amerikada bugün Donald Trump yox, Barack Obama və ya Hillary Clinton prezident olsaydı, bəlkə də belə qərar verilməz. Çünki onlar İranla daha yumşaq siyasətə üstünlük verdilər ki, əlaqələr sıxlaşdırdı. Trump biraz fərqli bir siyasətçidir, etiraf etmək lazımdır. Yəni, fərqli bir qərar verdi. Amma bilmirəm, bu qərarı düşünərəkmi veriblər, nəticələrini hesablayıblarmı veriblər. Bu, mənim üçün çox maraqlıdır. Çünki Amerikada yüzlərlə beyin mərkəzi var. Və bunlar müxtəlif ssenarilər hazırlayırlar. Dövlət başçılarına təqdim edirlər. Məsəl üçün, mən bu misalı tez-tez çəkirəm. 60-cı illərin əvvəllərində Karib böhranı yaşandı Amerika ilə SSR arasında. Kennedy, o zamanki Amerikan prezidenti, 13 gün müşavirlərə toplantılar keçirdi ki, biz necə reaksiya verək Sovetlərin Kubada raket yerləşdirilməsinə. Hərbçilər deyirdi ki, vurmaq lazımdır. Amma o da Kennedy-nin başqa müşavirləri deyirdi ki, biz vursaq, 3-cü dünya müharibəsi başlayacaq. Berlində Sovet və Amerika tankları üz-üzədir. Bax, indi də eyni situasiya yaranıb. Məsəl üçün, bilmirəm, müşavirlər nə təklif ediblər Donald Trumpa, amma çünki müxtəlif ssenarilər ola bilər. O ssenarilər Amerika hazırdır, amma o ssenarilər yenə tək edəm. İki dövlət arasında müharibəyə gətirib çıxarmayacaq. Birinci dünya müharibəsi xatiri necə başladı? Serbiyada, Avstriya Macaristan kralının oğluna qarşı bir serb millətçi güllə atdı, sıradan belə baxanda hadisədir. Dünya müharibəsi başladı. Müxtəlif dövlətdən maraq toquşması oldu. Burada da fakt ki, bir ölkənin qəhrəman saydığı generalı öldürülüb. Demirəm ki, 3-cü dünya müharibəsi başlaya bilər, amma yenə də deyirəm,
İran, hər şey İranın addımından asılı olacaq. Əgər belə deyək də, belə çox böyük addıma üstünlük versələr Amerika əleyhinə, Amerika bunu cavabsız qoymayacaq. Növbəti addımı İran atacaq, bölgə ölkələr bölünəcəklər ki, isə artıq Avropanın bəzi ölkələri Amerikaya dəstək ifadə ediblər, İranın yanında olan bəzi dövlətlər acaba beləcə dünya parçalanacaq. Yaxın bəy, Azərbaycanın Avropa İttifaqı arasında saziş imzalanmalıdır. Bu yöndə proseslər gedir, amma yekun nəticə yoxdur. Sizcə bu məsələni gecikdirən amil nədir? Məsələni gecikdirən amil prezident İlham Əliyev son geniş müsahibəsində qeyd etdi. İki amil mane olur. Birincisi, prezidentin də sözlərinə görə Avropa İttifaqı Azərbaycandan Ümumdünya Ticarət Təşkilatı üzv olmağı tələb edir və yaxud bu prosesi sürətləndirməyə tələb edir. İkinci amil isə elə o da Ümumdünya Ticarət Təşkilatına bağlılığı var ki, Azərbaycan xarici ölkələrə satdığı qazın qiymətini daxili bazarda da eyni qiymətə satmalıdır. Prezidentin sözlərinə görə bu iki şərt irəli sürüldüyünə görə bu saziş imzalanmadı keçən il. Mənə elə gəlir ki, Ümumdünya Ticarət Təşkilatı məsələsində hər iki məsələdə əslində razılaşma ola bilər. Necə ola bilər? Yəni, prezidentin məntiqi belədir ki, biz gələk elə məhsullar istehsal edək ki, rəqabət qabiliyyətdə olsun, ondan sonra Ümumdünya Ticarət Təşkilatı üzv olaq. Amma məsələn, belə baxanda bizim bir çox qonşu ölkələrdə Ümumdünya Ticarət Təşkilatının üzvüdür. Gürcüstan, Ermənistan, hətta Tacikistan belə. Qazın məsələsində də razılaşmaq olar. Yəni, xoş niyyət olsa hər iki tərəfdən, məsələni həll etmək olar. Amma prezidentin sözlərini mən belə başa düşdüm ki, əgər bu şərt gündəmdə qalacaqsa, biz heç bu ildə həmin sazişi imzalamayacaq. Amma mən yenə də o fikrimdə qalıram ki, bunu hər yerdə də deyirəm, bu saziş hər iki tərəf üçün çox faydalıdır. Və fikir verin, bir neçə gündən sonra və ya bir neçə həftədən sonra artıq bizim qazımız Avropaya nəql olunacaq. Bizim əsas bazar Avropadır, qaz bazarı. Bu bir. İkincisi, iqtisadi ticarət tərəfdaşlarımız Avropa ölkələridir. Bütün bunlar nəzərə alınmalıdır. Yəni, biz aydındır ki, biz Avropa İttifaqının üzvü olmayacaq. Heç o boyda Ukrayna illərdir çalışır. Bu məsələyə görə maydan hərəkatı baş verdi, torpaqlarını itirdi, amma görürsün, nə NATO üzv edirlər, nə də Avropa İttifaqı. Bizim nə NATO üzvlük hədəfimiz var, nə də Avropa İttifaqı ilə üzvlük. Amma biz hər iki strukturla inteqrasiyaya çalışırmaq. Ordumuz son illərdə NATO standartlarına uyğun inkişaf edir belə baxanda. Ərzaqla bağlı, geyimlə bağlı, təlimlərlə bağlı. Çünki əsas strateji tərəfdaşımız Türkiyədə ildə 2-3 dəfə hərbi təlimlər keçirir. Avropa İttifaqına inteqrasiya da bizim üçün çox önəmlidir. Üzv olmasaq belə, bu hər iki tərəf üçün faydalıdır. Çünki məsələn, baxın, Şərq tərəfdaşlıq proqramı daxil olan Azərbaycan xaricində bütün dövlətlər Belarus passiv üzv sayılır. Assosiativ anlaşma imzalayıblar. Hətta düşmən Ermənistan belə. Gürcüstan, Moldova, Ukrayna, Ermənistanda biraz fərqli anlaşmadır, amma o da imzaladı. Yəni biz də uzada bilmərik bu anlaşma. İmzalayıb yolumuza davam etməliyik. 2019-cu ilə yola saldı bəli. Və bu ildə növbəti illərdə ümidlə keçdi 2020-ci ilə, amma 2019-cu ilə və ondan əvvəlki illərdə Qarabağ problemi ilə bağlı heç bir irəliləyiş olmadı. 2020-ci ilə hansı proqnozla gedirik? Təşəkkür edirəm, bu da əslində cəmiyyəti çox narahat edən sualdır. Yəni, 2019-cu ildə itirilmiş ildir danışıqlar baxımında, bunu prezident də etiraf etdi. Heç bir irəliləyiş olmadı. Ümumiyyətlə, Nikol Paşinyan Ermənistanda hakimiyyətə gələndən bu yana heç bir addım atmır. Ata da bilməz, mən bunu dəfələrlə söyləmişəm. Çünki Ermənistanda ən liberal siyasətçi belə baş nazir və ya prezident seçilsə, o tutaq ki, biz Dağlıq Qarabağ ətrafındakı torpaqlar öz istəyinə bizə verməyəcək. Bir də bunu etmək istəyən liderləri oldu, Levonte Petrosyan, onu da devirdilər. Bu məsələ çoxlar üçün dərs oldu Ermənistanda. Paşinyan da keçmişdə Levonte Petrosyan yaxın silahdaşı, tərəfdaşı olub. Yəni, düşmən təzyiq görməyənə qədər öz istəyi ilə torpaqları boşaltmayacaq. Bu aksiyondur artıq. Bunu biz anlamalıyıq. 25 ildə biz bunu anlamalıydıq. 2019-cu da əks proseslər hətta baş verir. Bu getdi Xankəndinə avqustun 5-də dedi ki, Qarabağ Ermənistandır. Yəni, bundan sonra hansı danışıqlarda nəticə əldə etmək olar? Yəni, bu prinsip əlində rəhbərdir. Faktiki deyir ki, biz işğal etmişik. Ona görə 2020-ci ildən də mən danışıqlarda heç bir irəliləyiş gözləmirəm. Həm sədrlər fəaliyyət turist səfərlərdir, Ermənistana təzyiq etmirlər, öz hazırladığı planları qəbul etdirə bilmirlər Ermənistana. Belə olanda danışıqlarda irəliləyiş olmayacaq. Nə ola bilər, amma onun haqqında da gəlin düşünək. Azərbaycan son zamanda müəyyən taktiki dəyişikliyi də edib, addım-addım irəli.
Yəni, böyük müharibə mümkün deyilsə, çünki bizə böyük təzyiqlər ola bilər. Fikir, xatırlayın, 2016-cı ilin aprelində cəmi 4 gün savaş çəkdi. Rusiyadan açıq-açıq təzyiqlə üzləşdi və müharibə dayandı. Yəni, bizə təzyiq olacaq. Müharibənin riskləri var. Amma heç kim bizə qadağan edə bilmir ki, biz müəyyən taktiki gedişlər etməyək. Məsələn, 2016-cı ildə kimi Naxçıvan və Qazaxda olan əməliyyatlar. Addım-addım irəli ki, düşmənin canlı, texniki və maliyyə itkiləri artsın. Yəni, bu istiqamətdə biz müəyyən dəyişikliklər ola bilər 2020-ci. Amma böyük müharibənin riskləri var, danışıqlar da nəticə verməyəcək. Yəni, elə bir pat situasiyasındayıq biz. Baxın, siz də qeyd etdiniz Rusiya amilini. Tez-tez belə bir fikirlə rastlaşırıq ki, Qarabağ probleminin həllinin yolu Rusiyanın əlindədir və Rusiya hər vəclə buna bir maniyyə yaradır. Bəs Avropa bunu həqiqətən istəyir mi? Ümumiyyətlə, bu problemin həllini, torpaqların qaytarılmasını Avropa istəyir mi? Gəlin Qarabağı qoyaq kənara, biraz Ukraynadan danışaq. Ukrayna, Azərbaycan daha çox Avropaya yaxındır. Yenə təşkilərim, Avropaya görə mitinglər oldu, assosiativ sazcı, hakimiyyət dəyişdi, Kırım itirdi, Donbassda separatizm yarandı. Amma indi fikir verin, Ukrayna heç qəbul etmədilər Avropa və bu günlərdə Parisdə Normand dördlüyü görüşdü, Ukrayna, Rusiya, Almanya və Fransa liderləri və gördünüz nəticələri. Yəni, Avropa ölkələri münaqişənin həllində o qədər də maraqlı deyil. Əsas atəşkəsdə maraqlı. Azərbaycan Ermənistan məsələsində olduğu kimi. Bu hadisələr başlayanda mən o vaxt Donetskdə olanda o Ukraynalı dostlarıma demişdim, görəndə ki, inzibati binaları separatçılar hələ keçir. Dedim, mən sizdə ikinci Qarabağ yaradılar. İnanmamışlar mənə. Amma indi hadisələrin gedişatı göstərir ki, necə ki Avropa bizim məsələyə münasibət bəsləyir, Ukrayna məsələsində də yeni məsələdir. Yəni hər iki məsələdə, hər iki konfliktdə, Donbas və Qarabağda əsas Avropa istəyi nədir? Sabitlik olsun, atəşkəs qorunsun, ölüm itim olsun. Amma münaqişən hələ onları maraqlandırır. Çünki bu fikirləşirlər ki, bu çox dərin bir məsələdir. Buna girişsələr problemlərlə üzləşərlər. Rusiyayla toqquşma ola bilər. Ona görə bəlkə də bunlar üçün obyektiv səbəblərdir. Yəni biz də anlamalıyıq ki, Avropa üçün, Amerika üçün Qarabağ məsələsi bəlkə də 30-cu, 40-cı məsələdir. Gündəlikdə yoxdur o məsələ. Çünki toqquşma da yoxdur axı bölgədə. Əgər Ukrayna məsələsini həll eləmirlərsə, daha yaxın olan ölkə, daha yaxın olan bir problem, bizim məsələ ümumiyyətlə onlara yaxın düşməyəcək. Ona görə bu məsələdə əsas söz sahibi sizin sualınızda var idi, Rusiyadır. Bu il, keçən il Rusiyada çox sıx əməkdaşlıq oldu Azərbaycan arasında. İqtisadi ticarət mübadiləsi artır. Hətta bir misal deyim ki, Rusiya İqtisadi İnkişaf Naziri Maksim Areşkin 10 gün ərzində 2 dəfə Bakıya səfər etdi. 1 milyon rusiyalı turist Azərbaycana səfər etdi. Bu yaxşıdır. Bircə bir problem qalır, Qarabağ. Ki, biz bilirik ki, Rusiyanın Ermənistan hakimiyyətinə təsir imkanları böyükdür. Bu alətdən istifadə etmir və heç vaxt etməyəcək, çünki sərf eləmir. Bu məsələ qalar, amma bəli, yəni Rusiya istəsə bu məsələ sürətlərlə ona bilər. Problem ondadır ki, Rusiya istəmir. Elxan bəy, təşəkkür edirəm. Çox mən sağ olun. Mən təşəkkür edirəm, Elçin bəy. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu idi. Sağ olun, salamat qalın.